Bax, bu bizim qapıdan keçən işıqlardır. Azər işıqa müraciət edirəm. Deyə bax, buradan 17-18 ev işıq gedirdi. İndi hamısı bağlanıb. Müraciət edirəm, ərzə də yazıram. Baxmırlar bax bu işıqa. Mənim qapıma hamısı qırılır, tökülür. Bax, şalman da oradan qırılıb, açıb bir dəfə dəyişmişik. Yenə də xeyri yoxdur. Müraciət edirik. Neçə dəfələrlə müraciət eləmişik. Baxmırlar. Bax, mənim qapımdan neçə dənə şalman gedir. Prosto işıq bax burada hamısında tok var. O biri tərəflərə hamısına işıq gedib lazımsızdır. Buradan çox deyirəm gəlsin dəyişsin, dəyişmirlər. Bax. Buradan hamısı işıqdır. Bax oradan da işıq gedir. Hamısı tokdur. Deyirəm gəlin qardaş bu işıqları ləğv eləyin buradan. Ləğv olunmalıdır. Prosto ləğv eləmirlər. Xahiş edirəm bax buna bir münasibət bildirəsiniz. Azər işıq buna baxmır. Gedib deyirəm ki, gəlsin, dəyişilsin. Deyir, işçilər sizin üçün fəylədir. Sən fəyləndir, deyir. Sağ boşdudur. Get pul ödə, məndən pul istəyirlər. Deyir, get pul elə, gəlsin, dəyişsin. Bu dövlət buna nəyə görə maaş verir? Mən əlavə nəyə görə pul verməliyəm? Mənim qapımda bu işıqlar nə olmalıdır ki? Xahiş edirəm buna baxılsın.